Afşeron Yarımadası'nda faaliyet gösteren taş karhanalarında Ekoloji ve Tabii Servetler Nazirliği emektaşları tarafından Eylül-Ağustos aylarında monitoring geçirilip ve ekser taş karhanalarının faaliyetinde nüksanlar aşikar olunarak kanuna muvafık aklar tertip olunup. Nazirlik tarafından görülen tedbirler, karhana sahipleri ve istismarçılarında bazı suallar doğurduğu için 3 Sentyabr 2018 yılı tarihinde Nazirlik'te onlarla görüş geçirilip. Ekser karhana istismarçılarının toprak ayırmaya dair sənəncamlarının olmadığı Ekoloji ve Təbii Servetler Nazirliği tarafından verilen ekoloji ve geoloji sənətlerin vaxtının bittiği, bazı karxana istismarçılarının ve ümumiyyətle heç bir sənətinin olmadığı bir daha onların diqqətini çatdırıb. Yol verdikleri nöqsanları, başa düşdükleri, koyulan qanunu tərəfləri anlayışla karşıladıkları nəzərə alınaraq, Nazirlik karxana istismarçılarına mövcud olan nöqsanların aradan kaldırması, sənətlərinin tam qaydaya salınması için əlavə 45 gün vaxt verib. Karxana istismarçılarının Ekoloji ve Təbii Servetler Nazirliği tarafından nəzərinə çatdırılır ki, müvafiq icra orqanlarından sərəncam alan her bir fiziki ve hüquqi şəxsə nazirlik tarafından ekoloji sənətlər verilecek. Torpaq ayırmaya dair sərəncamı olan istismarçılar, Bərəkət 98, Gülbağ TMK ve sairələri ekoloji ve geoloji sənətlərinin alınması için ekspertiz idarəsinə müraciət edib. Yaxın günlərdə sənətlər onlara təqdim olunacak ve her bir istismarçıya işlerinin aparılması zamanı ətraf mühitə mənfi təsirin azaldılması məqsədilə müasir texnologiyanın istifadə edilməsi barədə tövsiyələr veriləcək. Karxanaların müasir metodlarla istismarına keçməsi üçün müəyyən vaxt veriləcəkdir.